Salam əziz izləyicilər, mən doktor Sevinç Heydarova. Bugün sizə kök hüceyrə müalicəsi necə aparılır, o haqda məlumat verəcəm. Kök hüceyrə insan yağından xüsusi inyeksiya vasitəsilə alınaraq laboratoriya şəraitində aktivləşmiş kök hüceyrələrin ayrılması və inyeksiya vasitəsilə zədələnmiş toxumaya yeridilməsinə əsaslanır. Effektivliyi 95-97%-dir. Kök hüceyrə müalicəsi xüsusilə əzələ oynaq xəstəliklərində, diz artrozlarında, qan artrozlarda, menisk zədələnmələrində, onurğa xəstəliklərində, protruziyalarda, yırtıqlarda dünya üzrə geniş tətbiq edilir.